Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 9-cu sinif ingilis dili dərnəsaytı açıq suallardan, yəni birinci hissədən, birinci bölmənin D variantına, sonuncu variantını işləyəcəm. Gəlin öncə mətnimizi oxuyaq. Children begin studying foreign language as soon as they start school. Uşaqlar məktəbə başlayan kimi xarici dili öyrənməyə başlayırlar. Childhood is the best time to learn a foreign language as it can reboot to children's development and it helps to expand their knowledge. Uşaqlıq xarici dili öyrənmək üçün ən yaxşı vaxtdır. Ona görə ki, o uşaqların inkişafına töhfə verir və öz biliklərini genişləndirməyə imkan verir. Children's mind are ready to learn many things at an early age. Uşaqların zehni erkən yaşlarda çox şey öyrənməyə hazırdır. Many studies have shown that learning a language helps a child's mind to develop. Bir çox araşdırmalar göstərir ki, ə, bir dili öyrənmək uşağın zehnini inkişaf ettirir. Children who learn a foreign language also do better in other subjects. Xarici dili öyrənən uşaqlar hətta digər e, fənlərdə də yaxşı nəticə əldə edirlər. They interact develops more. Onların e, intellekti e, daha çox inkişaf edir. Learning foreign languages can expand children's knowledge of the world. E, xarici dilləri öyrənmək uşaqların biliklərini, dünya biliklərini genişləndirə bilər. They are interested in the people who speak that language, their country and customs. Onlar bu dildə danışan insanları, insanlarla maraqlanır, onların ölkələri və adətləri ilə maraqlanırlar. It has other advantages too. Onun başqa üstünlükləri də var. It contributes to children's understanding of the world. Bu uşaqların dünyanı dərk etməsinə, başa düşməsinə tövhə verir. So, the best time for children to start uh, starting a foreign language is when they start school. Beləliklə, xarici dili öyrənmək üçün ən gözəl vaxt onların məktəbə başladıkları vaxtdır. İndi mətnimizi oxuyaq. İndi daha doğrusu suallarına cavab verək. The passage is mainly about Mətn əsasən haqqındadır. Different school subject müxtəlif məktəb fənləri deyil. Children's mind uşaqların zehni deyil. Learning foreign languages doğru cavabdır. Xarici dilləri öyrənməkdən söhbət gedir. The knowledge of the world dünya biliyi. Different customs müxtəlif adətlər, bu da deyil. Növbəti sual. Choose the definition of the word to expand to expand genişləndirmək deməkdir. E, to expand sözünün mənasını tapırıq. To give time and attention to learning something. Nə isə öyrənməyə vaxt və diqqət vermək. E, bu deyil. Bir dəqiqə. Niyə alınmır? Aha. To use something instead of something. Nə isə nəyin əvəzinə istifadə etmək to train regularly for improving your skill əs bacarığını inkişaf etdirmək üçün qaydalı şəkildə çalışmaq to join others in giving help kömək verməkdə başqalarına yəni kömək etməkdə başqalarına qoşulmaq deyil to become or make something greater in size nə isə ölçüsün ölçü cəhətdən bö böyütmək və yaxud da böyəlmək, özünün böyüməsi. Bu doğru cavabdır. The bold typed word who in paragraph 3 refers to ə, üçüncü paraqrafda qara hərflərlə verilmiş who kimə aiddir? Mən bunu bayaq yadımdan çıxdı. Qeyd etmədim. Aha, baxaq bu cümləyə. They are interested in the people Who speaks that language? Yəni deyir ki, onlar bu dildə danışanlarla, kim ki bu dildə danışır. E, demək ki, burada olacaq e, people, insanlardan söhbət gedir. Yəni onlar bu dildə danışan insanlarla maraqlanırlar. Kim ki bu dildə danışır? E variantı düzgün cavab. Növbəti səhifə, növbəti testimiz tə, çıxır. Wrong information. Yalnız yanlış informasiyanı seçin. E, For learning a foreign language helps children to gain knowledge. Xarici e, dili öyrənmək uşaqlara bilik qazanmağa kömək edir. Bu doğru fikirdir. Learning a foreign language is effective at an early age. Erkən yaşda mümkün effektivdir, yəni dil öyrənmək. Bu da doğru fikirdir. Develops children's minds. minds uşaqların zehnlərini inkişaf ettirir. Promote children's development. Uşaqların inkişafını təbliğ edir. Bu da doğrudur. Iı, doğru fikirdir and has a lot of disadvantages e, uşaqlıqdan yəni xarici dili öyrənməyin çoxlu e, dezavantajları yəni mənfi cəhətləri var bu isə bizdən istənilən yanlış xəbərdir doğru cavab e variantı define the main idea of the passage mətnin əsas e, ideyasını müəyyən edin Baxaq, görək. It is possible to learn a foreign language only in childhood. E, xarici dili öyrənmək sadəcə uşaqlıqda mümkündür. Bu yanlış fikirdir, düzdür? Sadəcə uşaqlıqda mümkün deyil. Sadəcə oldu buna. Aha. E, sadəcə olaraq uşaqlıqda öyrənmək daha əlverişlidir. E, possible yerinə əlverişli sözü olsaydı daha yaxşı olardı. It is recommended to start learning a foreign language at an early age. ə erkən yaşlarda öyrənmək təklif olunur öyrənməyə başlamaq təklif olunur. Bu doğru fikirdir. Yəni ki, mətnimizin ideyası odur ki, uşaqlar ingilis üzrə istəyirəm xarici dili erkən yaşlarda öyrənməlidirlər. Yəni uşaqkən bizdə belə deyim var ki, uşağın zehni ağ vərəqdir. Nə yazsan orada qalır. Yəni balaca uşağa nə qədər uşaqlıqdan nə qədər şey öyrətsən o heç vaxt yadından çıxmayacaq. Zehninə yazılacaq. Yəni buna görə də deyirlər ki, xarici dili elə uşaqlıqdan öyrənmək daha uyğundur, münasibdir. The best time to start learning foreign languages is after leaving school. Ən yaxşı vaxt xarici dili öyrənmək üçün ən yaxşı vaxt məktəbi bitirdikdən sonra. Bu yanlış fikirdir. It is advisable to begin learning a foreign language as late as possible e, mümkün qədər xarici dili gec öyrənmək məsləhətlidir bu da yanlışdır learning foreign language is the only way of gaining knowledge on the other subjects xarici dilləri öyrənmək e, sadə e, başqa fənlərdən bilik qazanmağın tək yoludur bu da yanlışdır tək yolu deyil, sadəcə kömək edir başqa fənləri də öyrənməyə. Düzgün cavab B variantıdır. Do the following statements agree to the information given in the passage? Aha. To learn a foreign language at an early age is good for children. Xarici dili erken, xarici dili erkən yaşlarda öyrənmək uşaqlar üçün yaxşıdır. Bu doğru fikirdir mətnimizə görə. There are more disadvantages than advantages in learning a foreign language. Xarici dili öyrənməyin mənfi cəhətləri müsbət cəhətlərindən çoxdur. Yəni xarici dil öyrənməyin mənfi cəhətləri daha çoxdur. Bu yanlış fikirdir. Buna F qoyuruq, yəni false. Children's wish of learning foreign language is great. Uşaqların xarici dili öyrənmək istəyi böyükdür. E, bu haqqda məlumat verilmədiyinə görə biz buna not given yazırıq. NG. E, it is useless to, to teach foreign language at school. Məktəbdə xarici dili öyrətmək e, faydasızdır. Useless faydasız. E, bu da yanlış fikirdir. Bunu biraz qəşəng yazaq. Uh, children are interested in the customs of the country whose language they learn. Uşaqlar e, dilini öyrəndikləri ölkənin adətləri ilə maraqlanırlar. Bu doğrudur, fikirdir. Deməli, true, false, not given, false, true. 2 dənə false, 2 dənə true, 1 dənə də not given aha right about the contents of each paragraph hər paraqrafın mənasını yəni verdiyi belə deyək məğzi yazın məğzini yazaq paragraph 1 says about the best time to learn foreign language yəni birinci paraqraf bizə ə, xarici dili öyrənməyin ən yaxşı vaxtından danışır Uh, paragraph one says about the best time to learn foreign language. Paragraph two says about children's mind. Children's mind. Paragraph three says about the advantage of learning foreign language. The advantages of learning foreign language Ümid edirəm ki, dinləyərək başa düşdünüz. Növbəti səhifəyə növbəti tapşırıq. Make up word combinations matching the words from column A and B and use them in a dialogue of your own yenə də A və B variantlar e, sütunlarındakı sözləri birləşdirərək söz birləşmələri yaradırıq. Daha sonra o söz birləşmələrini dialoqda istifadə edirik. To improve <coughs> to improve inşaf etdirmək, olacaq knowledge seçə bilərik. E, Bilgiyi inşaf etdirmək. To contribute to children's intellect. Uşaqların intellektinə töhfə vermək to influence other subjects başqa fənlərə təsir etmək to learn at an early age erkən yaşda öyrənmək indi buna biz necə dialoq qura bilərik to improve knowledge contribute to children's intellect influence other subjects to learn at an early age aha does learning foreign language influence other subjects? does learning foreign language influence other subjects? yes, it does. why is it important to learn a foreign language at an early age? why is it important to learn a foreign language at an early age? Uh, it contributes to children's intellect. It contributes to children's intellect. What do you do to improve your knowledge? What do you do to improve your knowledge? I read articles in foreign languages. I read articles in foreign languages. Ümid edirəm ki, dinləyərək başa düşdünüz dialoqu. Növbəti tapşırıq. Task 9. Match the information in columns A and B and draw arrows. A və B sütunlarındakı informasiyaları uyğunlaşdırın və oxlar çəkin. Does a foreign language provide children with a good knowledge? Bu gələcək, bax bura. Bunun qabağından i yazaq, çünki xətlər qarışacaq indi. Does a foreign language provide children with a good knowledge? Xarici dil uşaqları yaxşı biliklə təmin edir? Belə bir sual çıxdı ortaya. What do children? What the children? Uh, pay attention to when they learn foreign language. Uşaqlar xarici dil öyrənərkən nəyə diqqət edirlər? Aha, belə bir sual. Daha sonra 3-cüyə keçək, buna yazırıq A. Is there a foreign language? Is there a foreign language? Görək nəyə uyğun gələcək? That interests children more. Ə elə bir xarici dil varmı ki, uşaqları daha çox maraqlandırsın? Yəni bu da olacaq D variantı. Aha. How can children how can children improve their knowledge? How can children improve their knowledge? Uşaqlar öz biliklərini necə inkişaf etdirə bilərlər? Burda da olacaq buradan yazaq 4. Daha sonra Why are children recommended to learn a foreign language at an early age? Niyə uşaqlara erkən yaşlarda xarici dil öyrənmək məsləhət görülür? Baxın belə e, suallar çıxdı meydana, buna da yazaq C variantı. Belə Növbəti tapşırığımız yenə də mətn özümüzdən 1-2 cümlə yazmaqdır. Essay. Write a few sentences about the importance of learning foreign languages. Xarici dili öyrənməyin əhəmiyyəti haqqında bir neçə cümlə yaz. Hər kəsin öz fikri var, hər kəsin öz düşüncəsi var, hər kəsin bir cür baxış aspekti var ki, yəni birinin fikri digərinə uyğun olmaya bilər. Hər kəs öz fikrini qeyd eləyib yaza bilər. Mən də 1-2 dənə cümlə deyirəm bu ordan nümunə olaraq siz də öz fikrinizi qeyd eləyib yaza bilərsiniz. It's very important to learn foreign languages. If you learn it, you can make friends from foreign countries. You can get a prestigious job. Belə. Bu da mənim fikrim. Bu da Bu videoda oldu 9-cu sinif ingilis dili dərs vəsaiti. 1-ci bölmənin son variantı D variantıydı. 1-ci bölmə ilə artıq yekunlaşdırdıq. Növbəti videolarda görüşənədək özünüzə yaxşı baxın.